Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Bugün İran Azərbaycan tərəfinə rəsmi hərbi kanalları vasitəsilə Naxçıvandan daha çox hərbi təchizat funksiyasını yerinə yetirən təyyarələrin uçuşuna qadağa qoyduğunu çatdırıb. Virtual Orqun xəbərinə görə bu haqda məlumatı hərbi mənbələr bildirib. Mənbə İranın Azərbaycana qarşı növbəti xəyanətinin Ermənistanın diktəsi ilə həyata keçirildiyini deyib. İran nəqliyyat tranzit məsələlərində Azərbaycan ərazisindən daha çox istifadə edir. Bu əsasən şimal-cənub nəqliyyat dəhlizi çərçivəsində həyata keçirilən daşımalarda özünü göstərir. Mənbənin sözlərinə görə İranın Azərbaycana növbəti dəfə zərbə vurmaq cəhdi Naxçıvandakı hərbi hissələrin təchizatına bir o qədər də təsir göstərməyəcək. Azərbaycan bu marşrutdan çox az istifadə edir və daha çox digər marşrutlar üzrə daşımalara üstünlük verir. Bakının da İrana cavabı özünü çox gözlətmədi. Belə ki, İranın ali rəhbəri Ayətullah Seyid Əli Xameyinin Azərbaycandakı nümayəndəsi Ocaq Necatın ofisinin yerləşdiyi Hüseyniyə məşidi bağlanıb. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov məşidin bağlanmasının koronavirusa qarşı mübarizə ilə əlaqələndirib. Zahidov deyib ki, bugün günorta saatlarında polis əməkdaşları və digər mütəxəssislərin iştirakı ilə ofisin yerləşdiyi Hüseyniyə məşidinə baxış keçirilib və ibadət yerinin fəaliyyəti dayandırılıb. Hazırda orada epidemioloji xidmət tərəfində müvafiq tədbirlər görülür, deyə Ehsan Zahidov bildirib. Prezident İlham Əliyev bugün Gədəbəy rayon icra hakimiyyətinin başçısı İbrahim Mustafayevin vəzifədən azad olunması ilə bağlı sərəncam imzalayıb. Xatırladaq ki, prezident Mustafayev 2018-ci ildə Gədəbəy rayon icra hakimiyyəti vəzifəsinə təyin etmişdi. Əvvəllər o, prezident administrasiyasının ərazi idarə etmə orqanları ilə iş şöbəsində çalışıb. Dünən axşam saatlarından etibarən səhər saatlarına qədər Facebook, Instagram, WhatsApp kimi sosial şəbəkələr bir neçə saatlıq fəaliyyətini dayandırdı. Sosial şəbəkələrin bir neçə saatlıq fəaliyyətini dayandırması demək olar ki, bütün dünyanı dondurdu. Bəs görəsən, əgər bir gün bütün bu sosial şəbəkələr fəaliyyətini dayandırarsa, bu dünya iqtisadiyyatına necə təsir edər? Milli Məclisin deputatı iqtisadçı Vüqar Bayramov bildirib ki, dünən axşam sosial şəbəkələrin çökməsi qlobal iqtisadiyyata ziyansız ötüşməyib. Hesablamalara görə Facebook, Instagram, Twitter və WhatsApp, Facebook Messengerlər çalışmadığı hər saat dünya iqtisadiyyatına nə az nə çox 215 milyon dollar xərç yaradıb. Həmin şəbəkələrin 3 saat ərzində çalışmamaları dünya üçün 645 milyon dollar xərç deməkdir. İqtisadçı deyib ki, əgər bir gün bu sosial şəbəkələr aktiv olmazsa, dünya iqtisadiyyatına 51 milyard 423 milyon dollar ziyan dəyə bilər. O, bu statistikanı Netblocks şirkətinin hesablamalarına əsasən bildirib və əlavə edib ki, əgər Facebook bir gün çalışmasa, dünya üçün bu 1 milyard 291 milyon dollar xərç deməkdir. Əgər bütün sosial şəbəkələr bir gün ərzində çalışmazsa, dünyada 5 milyard 165 milyon dollar xərç yarada bilər. Nəzərinizə çatdıraq ki, Netblocks şirkəti statistik məlumatlar əsasında sosial şəbəkələrin və eyni zamanda internetin çalışmamasının hər bir ölkəyə vurduğu ziyanı ayrıca hesablayır. Bu zaman ölkə iqtisadiyyatlarının ölçüsü əsas meyar kimi götürülür. Məlumatlara görə, son problemdən sonra Facebook şirkətinin səhmləri 5%-ə yaxın ucuzlaşıb və onun səhmləri hazırda 326 dollara satılır. Facebook şirkətinin səhmləri isə 159 milyard dollardır.
Bəs görəsən, bir anda sosial şəbəkələrin birdən-birə çökməsinə səbəb nə idi? Facebookun verdiyi rəsmi açıqlamaya görə məlumat mərkəzləri arasında şəbəkə trafikini əlaqələndirməkdə cavabdeh olan magistral marşrut daşıyıcılarda konfigurasiya dəyişiklikləri şəbəkənin kəsilməsi ilə nəticələnib. Şəbəkə trafikindəki pozulma məlumat emalı mərkəzinin işinə təsir göstərib və nəticədə tətbiq və xidmətlərin fəaliyyəti dayandırılıb. Şirkətdən verilən məlumata görə, sosial şəbəkələrin fəaliyyətinin dayandırıldığı bir neçə saat ərzində şəxsi məlumatlar sızdırılmayıb. Bu arada TASS-ın verdiyi məlumata görə Facebook domeni satışa çıxarılıb. Saytın verdiyi xəbərə görə bu barədə internet istifadəçiləri xüsusən Twitter sosial şəbəkəsinin qurucusu Jack Dorsey məlumat verib. Facebook isə bu məlumatı şərh etməyib. Günay Bankın 7 sayılı filialının müdür müavini Rauf Hüseynov çalışdığı müəssisəyə külli miqdarda ziyan vuraraq əvəzində 780.691 manat məbləğində gəlir əldə edib. Baş prokuror yanında Korrupsiya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb. Prokurorluqdan verilən məlumata görə, Günay Bankın 7 sayılı filialının müdür müavini işləyən Rauf Hüseynov 2018-2021-ci illərdə yaxın qohum və tanışlarının adına 585 şirkət təsis etməklə həmin şirkətin müvafiq dövlət orqanlarında qeydiyyatda alınmasına nail olub. Daha sonra o, elə çalışdığı bankın yaxınlığında icarəyə ofis götürüb, qanunsuz olaraq ayrı-ayrı şəxsləri işə cəlb etməklə müxtəlif fiziki və hüquqi şəxslərə məxsus ümumilikdə 53.933.000 manat məbləğində pul vəsaitini özünün faktiki idarə etdiyi şirkətlərin bank hesabına köçürüb. Bununla da qanunsuz olaraq 780.691.000 manat məbləğində gəlir əldə edib. İş üzrə toplanan sübutlar əsasında Rauf Hüseynov Cinayət Məcəlləsinin xüsusilə külli miqdarda gəlir əldə etməklə yalançı sahibkarlıq və ağır nəticələrə səbəb olan vəzifə səlahiyyətlərindən sui-istifadə etmə maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək məhkəmə qərarına əsasən barəsində həbs qətimkan tədbiri seçilib. Və sonda oktyabrın 6-sına gözlənilən hava haqqında məlumatı diqqətinizə çatdırırıq. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sabah Bakıda və Abşeron yarımadasında hava dəyişkən buludlu olacaq, arabir tutulacaq. Əsasən səhər və axşam bəzi yerlərə yağış yağacaq. Mülayim şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 13-15, gündüz 15-17 dərəcə isti. Bakıda gecə 13-15, gündüz 15-17 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunu olacaq. Nisbi rütubə isə 60-70% təşkil edəcək. Tibbi metroloji proqnoza gəlincə isə oktyabrın 6-sında Abşeron yarımadasında metroloji amillərin mülayim tərəddüdü və rütubətli hava şəraiti gözlənilir ki, bu da mütəxəssis insanlarda narahatlıq yaradacaq. Azərbaycanın rayonlarında arabir yağış yağacaq, bəzi yerlərdə leysan xarakterli olacaq. Dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Səhər bəzi yerlərdə duman olacaq, mülayim şimal küləyi əsəcək. Havanın temperaturu gecə 10-14, gündüz 15-18 dərəcə isti. Dağlarda gecə 0-4, gündüz 4-7 dərəcə isti olacaq. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.